Koç, bugün nüfuz sahibi olan insanlara öz ideyalarınız ve planlarınız hakkında danışmak imkanınız olacak. Yalnız öz cazibənizə və improvizasiya qabiliyyətinizə güvənməyin, hər hansı bir görüşə hazırlaşmağa, argumentlər toplamağa, diqqətinizi nəyə yönəldəcəyinizi düşünməyə dəyər. Ola bilsin ki, bu əvvəllər diqqətdən kənarda qalan detalları görməyə kömək edəcək. Diqqət və dəqiqlik tələb edən işlər xüsusilə yorucu görünəcək. Ancaq təxəyyül, yaradıcılıq və qeyri-standart baxış tələb edən vəziyyətlərin öhdəsindən asanlıqla gələ bilərsiniz. Proqnoza görə, bugün siz maraqlı və məsuliyyətli işlər görməli olacaqsınız. Bugün köməkdən imtina etməyin və hər şeyi özünüz etməyə çalışmayın. Əks halda özünüzü çətinə salacaqsınız. Bugün maddi problemlər də ön plana çıxacaq. Siz asanlıqla pul qazanmağı vəd edən yad insanlara etibar etməməlisiniz. Həmçinin öz sağlamlığınızın qayğısına qalmalısınız. Axşam saatlarında dincəlmək və enerjinizi bərpa etmək məsləhətdir. Günün başlanğıcı vacib və ciddi məsələlər üçün çətin ki, uyğun olsun. Konsentrə olmaq sizin üçün çətin olacaq və sadəcə istirahət etmək istəyirsiniz. Bundan əlavə, başqaları ilə münasibətlər həmişə rəvan inkişaf etmir, fikir ayrılıqları və mübahisələr mümkündür. Amma müsbət tendensiyalar zamanla özünü göstərəcək. Günortadan sonra əhvalınız nəzərə çarpacaq dərəcədə yaxşıya doğru dəyişəcək, özünüzü daha gümrah və enerjili hiss edəcəksiniz. Yəqin ki, son vaxtlar çox narahatlığa səbəb olan məsələlərin uğurlu həlli tapılacaq. Təcrübəniz bu işdə sizə kömək edəcək. Onun sayəsində asan həll yolları tapacaqsınız. Buğa, gün iş, eləcə də digər faydalı və ciddi məsələlər üçün çox əlverişli olacaq. Tez bir zamanda uğur qazanacaqsınız. Bəziləri vacib məsələləri həll etmək üçün ümumiyyətlə səy göstərməli olmayacaqlar, hər şey öz-özünə çox yaxşı nəticələnəcək. Köhnə tanışlar əla məsləhətlər verəcək, qeyri-müəyyən vəziyyətdə irəliləməyə, düzgün seçim etməyə kömək edəcəklər. Böyüklər də daxil olmaqla alış-veriş edə bilərsiniz, onlar mütləq uğurlu olacaqlar. Sizi və yaxınlarınızı sevindirəcək əşyaları dəqiq seçəcəksiniz, boş yerə pul xərcləməyəcəksiniz. Bugün siz istedadlarınızı nümayiş etdirə biləcəyiniz hər hansı bir işi etibarlı şəkildə planlaşdıra bilərsiniz. Sizin istədiyinizi əldə etməyiniz üçün israrlı olmağınız lazım gələcək. Ulduzlar bugün əyləncəyə pul tökməyi və vacib olmayan əşyalara pul xərcləməyi tövsiyə etmir. Bu, büdcənizə əhəmiyyətli dərəcədə zərbə vura bilər. Bugün oynaqların və sinir sisteminin müalicəsi üçün əlverişlidir. Pəhrizinizi tərəvəz salatları üzərində qursanız əhvalınız da yaxşı olacaq. Günün əvvəli dərhal həyata keçirmək istədiyiniz yeni ideyalar və planlar gətirəcək. Ruhlandırıcı və xoş xəbərlər olacaq. Xoşunuza gələn bir insanla yaxından tanış olmaq üçün doğru zamandır. Yaxşı təəssürat yaratmaq çətin olmayacaq. Günün ikinci yarısında diqqətinizi bəzi gündəlik işlərə cəmləməli, gündəlik məsələləri həll etməli olacaqsınız. Evdə təcili həll tələb edən problemlər ola bilər. Bəzən xərclər tələb olunacaq, lakin əhəmiyyətsiz məbləğdə. Planlaşdırılmamış alışlar uğurlu olacaq. Əkizlər, təmkinli qalmaq çətin olacaq. Emosiyalar güclü şəkildə üzə çıxacaq, xırda məsələlərə görə həyəcan keçirəcəksiniz. Səhər bu, yaxınlarınızla fikir ayrılığına səbəb ola bilər. Ancaq münasibətlərdə harmoniya tez bərpa olunacaq, heç kim mübahisə etmək istəməyəcək. Bəzi gözlənilməz hadisələr istisna edilmir, əvvəllər planlaşdırdığınız işi təxirə salmalı olacaqsınız. Amma baş verənlərdən çox şey əldə etmək olar. Bunu necə edəcəyinizi tez başa düşəcəksiniz. Tələsməyin. Günün başlanğıcı, xüsusən də bu zaman üçün ciddi iş və mühüm görüşlər planlaşdıranlar üçün olduqca uğursuz ola bilər. İşlə bağlı məsələlərin müzakirəsi gözlədiyinizdən qat-qat gərgin olacaq. Uzun müddətdir davam edən fikir ayrılıqları arta bilər və hər şeyi həll etmək bir qədər vaxt aparacaq. Günün ikinci yarısı daha xoş keçəcək. Sizi çoxdan maraqlandıran işlə məşğul olmaq şansı yaranacaq. Dostlar və digər yaxın insanlar bütün təşəbbüslərinizi həvəslə dəstəkləyəcəklər. Çoxdandır ki, heç kimə demədiyiniz arzunun gerçəkləşməsi mümkündür. Siz bugün yaxşı zaman keçirəcəksiniz. Bugün əkizlər öz peşəkar keyfiyyətlərini üzə çıxaran böyük layihələri təhlükəsiz şəkildə öhdələrinə götürə bilərlər. Bəziləri ümidsiz hesab etdikləri borcu geri ala biləcəklər. Bugün əkizlərin alacağı sərfəli təklif sayəsində maliyyə vəziyyətləri yaxşılaşacaq. Ümumiyyətlə, gün gərgin anlar və problemlər gətirməyəcək.
Tənhalar bugün aşık ola bilərlər, onları romantik akşam gözləyir. Xərçəng gün zəngin və ruhlandırıcı olacaq. Məmnuniyyətlə yerinə yetirəcəyiniz çoxlu yeni işlər, vəzifələr olacaq. Başqalarına dəstək olmağı, sizin üçün əziz olan insanlara qayğı göstərməyi bacardığınız üçün şad olacaqsınız. Sizin səyləriniz sayəsində yaxın vaxtlarda yaxınlarınızı narahat edən problemlər keçmişdə qalacaq. Çoxlu yeni ideyalar və planlar olacaq. Planlarınızı mümkün qədər tez həyata keçirmək istəyəcəksiniz, lakin hər şeyi düzgün düşünməyincə heç nə etməyin. Hər bir addımın nəticələrini düzgün qiymətləndirmək bacarığı bugün bir çoxları üçün faydalı olacaq. Günün əvvəlində xırda şeylərdən narahat olmayın. Bu zaman planlar pozalarsa həyəcanlanmaq lazım deyil. Tezliklə hər şeyin yaxşı olduğu aydınlaşacaq. Sevdiklərinizlə ünsiyyət qurmaq, ümumi işləri və planları müzakirə etmək fürsəti sizi şad edəcək. Dəstək alacaqsınız və özünüzü daha inanlı hiss edəcəksiniz. Günorta çoxlu yeni ideyalar olacaq. Siz dərhal onların həyata keçirilməsinə başlamağa hazırsınız, ancaq biraz gözləmək, ilk növbədə nəyə diqqət yetirəcəyinizi düşünmək daha yaxşı olardı. Axşam saatlarında sevənlər üçün xoş sürprizlər vəd edilir. Bugün bu işarə altında doğulanlar problem yaşamamaq üçün uzun müddət təxirə salınan işləri başa çatdırmalıdırlar. Proqnoza görə onlar maddi çətinliklərdən qaçmaq üçün bahalı əşyalar almaq həvəsindən çəkinməlidir. Bugün sizin enerji balansınız azalacaq, ona görə də siz ciddi fiziki və ya intellektual gərginlik tələb edən hər hansı fəaliyyətdən çəkinməlisiniz. Şir, bugünün əhəmiyyətli bir hissəsi ailə məsələlərinə, yaxınlarınıza kömək etməyə, bəzi məişət məsələlərini həll etməyə həsr olunacaq. Bu, işlərinizə mani ola bilər, mümkündür ki, nə isə sonraya təxirə salmalı, görüşləri yenidən planlaşdırmalı olacaqsınız. Bununla belə, ən vacib işlərin öhdəsindən gələcəksiniz və ümumilikdə günün yekunu sizi qani edəcək. Əhvalınızı izləmək, xırda şeylərə əsəbləşməmək vacibdir. Sevinç üçün səbəblər axtarmağa çalışın, uğurlu təsadüflərə diqqət yetirin. Axşam romantik görüş üçün idealdır. Sevdiyiniz bir insanla ünsiyyət xoş olacaq. Bugün şirlər üçün gərgin gün olacaq. Onlar bugün yeni layihələrə başlamamalı və mürəkkəb gündəlik problemləri həll etməməlidirlər. Tərəfdaşların yanlış məsləhətləri sizin üçün mənfi nəticələrə səbəb olacaq. Maliyyə mənzərəsi də qeyri-sabitdir. Alış-verişdən imtina etmək daha yaxşıdır. Bugün sağlamlıq üçün də əlverişsiz zamandır. Əhval-ruhiyyənizdə kəskin və qəfil dəyişikliklər, baş ağrıları və ümumi pozuntular mümkündür. Əla, məhsuldar və maraqlı gündür. Çoxlu yeni imkanlar açılacaq, heç birini də qaçırmamağa çalışacaqsınız. Mürəkkəb işlərlə belə böyük həvəslə məşğul olursunuz. Planların həyata keçirilməsində kömək etməyə, cəsarətli təşəbbüslərinizi dəstəkləməyə hazır olan insanlar var, dostluq və ya romantik münasibətlərin başlanğıcı istisna edilmir. Gün alış-veriş üçün yaxşıdır. Şübhəsiz ki, özünüzə və yaxınlarınıza faydalı olacaq əşyaları seçəcəksiniz və onlara çox pul xərcləməyəcəksiniz. Günün ikinci yarısı uzaqdan xoş xəbərlər vəd edir və dərhal razılaşmaq istəyəcəyiniz təkliflər də alacaqsınız. Qız, günün ilk yarısı yeni və qeyri-qadi işlər üçün münasibdir. Məqsədinizə necə çatacağınızı tez başa düşəcək, faydalı ola biləcək hər şeyi asanlıqla öyrənəcəksiniz. Sərfəli və perspektivli sövdələşmələrdən və alışlardan məmnun qalacaqsınız. Uzun müddətdir çətinlik yaradan məsələlərin həlli üçün də vaxtınız qalacaq. Əvvəllər diqqətdən kənarda qalan fürsətləri görəcək və hər birindən istifadə etməyə çalışacaqsınız. Mümkün faydalı tanışlıqlar, təcrübəsi sizin üçün çox faydalı ola biləcək insanlarla görüşlər baş tuta bilər. Bu dövr bəzi köhnə əlaqələri bərpa etmək üçün də münasibdir. Gün yaxşı keçəcək. İntuisiyanızın göstərişlərinə qulaq asın və onlara əməl edin. Siz uzun müddətli məqsədlərə nail ola biləcəksiniz və eyni zamanda tezliklə nəyin faydalı olacağını öyrənəcəksiniz. İşinizdə sizə kömək edəcək, sizin üçün yeni peşəkar perspektivlər açacaq insanla tanış olmaq şansı olacaq. Uzaqdan köhnə tanışlardan xoş xəbərlər alacaqsınız. Son vaxtlar gərgin olan münasibətləri yaxşılaşdırmaq üçün nə edəcəyinizi başa düşəcəksiniz. Uzun müddətdir davam edən mübahisəyə son qoymaq şansı yaranacaq. Bugün qızlar ifadəli dildə desək, günəş altında yer tuta bilmək üçün mübarizə aparmalı olacaqlar, çünki bir neçə rəqib öz mövqələri üçün yarışa girəcəklər. Eyni zamanda, maddi vəziyyətinizin yaxşılaşma ehtimalı var, borclarınızı ödəyə biləcəksiniz.
Ailə münasibətləri qeyri-sabit olacaq. Ulduzlar qızlara daha təmkinli olmağı və münaqişələri boşanma həddinə çatdırmaqdan çəkinməyi tövsiyə edir. Xroniki yuxusuzluqdan qaçmaq üçün ağıllı şəkildə planlaşdırılmış bir gündəlik rejimə əməl etməlisiniz. Tərəzi, müttəfiqlər və köməkçilər axtarmaq üçün yaxşı gündür. İdeyalarınız və planlarınız haqqında danışdığınız insanlar şübhəsiz ki, onların həyata keçirilməsində kömək etmək istəyəcəklər. Ola bilər ki, əməkdaşlıq uzun bir dostluğun və ya gözəl bir romantik hekayənin başlanğıcını qoyacaq. Bugün cazibəniz heç kimi laqeyd qoymayacaq, çoxları sizi daha yaxından tanımaq istəyəcək. Pirəşdiyiniz işlər olduqca darıxdırıcı görünə bilər, ancaq zövqlə yeni bir işi qəbul edəcəksiniz. Faydalı bir şey öyrənmək, tezliklə işə yarayacaq məlumat əldə etmək imkanı olacaq. Günün əvvəlində kiçik narazılıqlar mümkündür. Nələrsə plana uyğun getməyəcək, dərhal vəziyyəti nəzarətə götürməyi bacarmayacaqsınız.